Kanalımıza müraciət edən İsmail rayonunun Tirzan kənd sakini Həsrafov Əflatun Ağayar oğlu bunları deyir. Qardaşın oğlu Həsrafov Xəyal Əzim oğlu İsmail rayonundan hərbi xidmətə çağırılıb. Qubadlı rayonunda sərhəd qoşunlarında xidmət edib. Qızılca xəstəliyinə görə Bakı şəhərində hərbi hospitalda müalicə olunduqdan sonra hərbi hissəyə göndərilib və daha sonra 15 gün də evdə gəlib qalıb. Dekabrın 17-si anası ilə telefonda danışıb və bildirib ki, qızdırmam var, vəziyyətim yaxşı deyil. 2 gün sonra 19 dekabrda xəyal dünyasını dəyişib. Xəyalın ölümü barəsində kütləvi informasiya vasitələrində bir cür, ancaq hərbi hissədə başqa cür məlumat verilir. Xəyal həmin dönəmdə posta olub və ona deyiblər ki, eybi yoxdur, sabah səni aşağı hərbi hissəyə düşürəcəyik. Qubadlı rayon hərbi prokurorluğunun köməkçisi və müstəndiqi ilə əlaqə saxlamışıq. Prokurorluqdan bizə deyirlər ki, biz sizi zərə çəkmiş kimi tanımamışıq və tanımayacaq. Gedin hara istəyirsiniz, şikayət edin. Cənab Prezident, sizdən xahiş edirəm ki, hərbi prokuror Xanlar Vəliyevə göstəriş verəsiniz ki, bu işi ciddi nəzarətə götürsün və düzgün araşdırsın. Mənə belə gəlir ki, prokurorluğun bu işdə şəxsi marağı var, deyə şikayətçi bildirir. Hörmətli izləyicilər, xahiş edirik, yayımı bəyənin, paylaşın, kanalımıza abunə olun. Biz indi sizə həmən bu şəxsin, yəni dünyasını dəyişmiş əskərin əmisinin müsahibəsini təqdim edir. Buyurun, izləyin. Hörmətli Prezident, mənim qardaşım oğlu Həsrətov Xəyal Əzim oğlu hərbi səfərbərliyə çağırılıb İsmail rayonuna sərhəd qoşunlarında Qubadlı rayonunda xidmət edirdi. Qızılca xəstəliyi ilə əlaqədar Bakı şəhərində hərbi hospitalda müalicə olandan sonra Çasta göndərildi. Gəldi 15 gündə evdə qaldı. 15 gündən sonra hərbi xidmətə getdi. Haradasa təxmini bir ay, 1-20 gün üstündən keçmiş. Deməli, ayın 17-si günü anası ilə telefonla danışarkən anasına bildirib ki, mama mən bəs qızdırmışam, boğazım ağrıyır, vəziyyətim yaxşı deyildi. Bundan 2 gün keçəndən sonra, 19-cu günü, uşaq dünyasını dəyişib. Uşağın dünyasını dəyişib, cənab Prezident. Amma uşağın dünyasını dəyişməyi müəyyən vaxtlar deyirlər. Mətbuatda bir cürə deyirlər, hərbi hissədə başqa cür deyirlər. Deməli, uşağın halı pisləşib, uşaq aşağı düşürməblər, deyiblər, sabah düşürlər. Gecə uşaq keçinib. Keçinib, Qubadlı rayon hərbi prokurorluğu, prokurorun köməkçisi Fuad adlı şəxs və onun müstəntiqi, biz onunla əlaqə saxlatdıq. Uşağın nədən və necə dünyasını dəyişməkdən. O bizə bildirdi ki, mənə və mənim qardaşıma, sizi mən zərər kəsmiş kimi tanımamışam, heç tanımayacam da. Gedin, nə dərdiniz var, görün. Sizdən xahiş edirəm, cənab Prezident. Azərbaycan Respublikasının hərbi prokuroru Xanlar Vəliyevə birbaşa göstəriş verəsiz, bu işi nəzarətə götürsün. 18 il evladın böyüyüb əskərə göndərən bir atanı, əgər zərər kəsimi kimi tanımırlarsa, buna nə ad vermək olar? Sizə xahiş edirəm, sizə yalvarıram, uşağın ölümü ilə araşdırma düzgün geçsin. Mənə belə gəlir ki, prokurorun köməkçisinin şəxsi maraqları var burada. Sizə xahiş edirəm, işin araşdırılmasına göstəriş verəsiniz. Sizə uzun ömür, can sağlığı arzulayıram.